Salam Ermənistan kanalı izləyicilərimiz, bugün biz sizə Xırdalan şəhərinin mərkəzi icra hakimiyyətinə yaxın yeni bir iki otaqlı bina evi təqdim edirik. Ümumi sahəsi 53 kvadratdır, tam yaşayışlı, qazlı, kupçalı binada yerləşir, təmirli mənzildir. Dəhlizindəyik. Ev haqqında sizə məlumat verim. İki otaqlı, orijinal iki otaqlıdır, 4-cü mərtəbədə yerləşir. Döşəmə laminatlı, kombisi hazır, işləyir vəziyyətdədir. Bina yaşayışlı binadır, qaz kupça var. Ümumi sahə 53 kvadratdır, qiyməti də çox münasibdir. Bu gördüyünüz qonaq otağıdır. Burada sanitar qovşağınız yerləşir. Aksesuarlar hamısı quraşdırılıb. Otaqların girişi dəhlizə açılır. Burada belə bir yataq otağıdır. Bu stildə. Qiyməti 51 min manatdır. Orijinal iki otaq kombisi kuxuna möbli içində. Burada isə mətbəxtdir. Və mətbəxtdən balkona çıxış. Burada balkonda görürsünüz. Nəqdi pula satılır 51 min manata. Hissə kredit verilmir. Ətraflı məlumat üçün 055-370-375 sayılı telefonla əlaqə saxlaya bilərsiniz. Yeni videolar izləmək üçün kanalımıza abunə olub, bildirişləri açmağı unutmayın. Sağ olun.